Artıq bir neçə ildir ki, Bakı metropolitenində hərəkət qatarlarının idarə edilməsi üçün maşinist peşəsi üzrə təlim kursları təşkil olunur. Təlim kurslarını uğurla başa vuran daha 6 müdavim metropoliten xətlərində yeni tipli qatarları idarə etməyə başlayıblar. Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin sədr mavini Hidayət Məmmədov maşinist peşəsi üzrə seçilmiş daha 10 nəfərin nəzəri kursunun başladığını və onların arasında bir qadının olduğunu qeyd etdi. Təşkil olunmuş bu gözəl tədris mərkəzində onların həm nəzəri, yəni bilirsiniz ki, nəzəri hazırlıqlar 3 aya qədər davam edir. Ondan sonra onların sürüş məşğələləri başlayır ki, bu da 3 aylıq bir dövrü əhatə edir. Ondan sonra onlar tam hüquqlu, yəni bizim sınaqlardan keçəndən sonra maşinist vəsiqəsi alaraq maşinist üçün fəaliyyət göstərirlər. Təlim kurslarını müvəffəqiyyətlə başa vuran 6 müdavimə xidməti vəsiqələr təqdim olunub. Maşinist peşəsi üzrə hazır kursdan keçmişəm. 3 ay praktika, 3 ay nəzəri. Hər zaman uşaqlıqdan arzum olur metroda işləmək. Baxırdım, marağım doğururdu. Sonra sənədlərimi verdim metropolitenə və qəbul oldum. İmtihandan keçdim və kurslara başladıq. Metroya böyük bir marağım var idi. Yəni, o tuneli görmək istəyirdim, həvəsim var idi. İstəyirdim ki, mən də orada maşinist kimi işləyim. Amma bilmirdim ki, maşinist xanım olur da. Sonra maraqlandım, dedilər, bir maşinist xanım var və məndə daha da biraz həvəs artdı, maraq artdı ki, mən də maşinist xanım olmaq istəyirəm. Və vakansiyanı gördüm, müraciət elədim. Hazırki kursun müdavimləri 3 ay nəzəri kurslarda iştirak edəcək. Daha sonra praktik məşğələlərə başlayacaqlar.